Söhbətimizin sonunda bunu da deyim sizə. Deməli, bu məclisimiz Ramazandan bir həftə əvvəldir. İnşallah gələn 5-ci günü Allahın nəsib etməsi ilə Ramazanın 1-ci günü yaxud 2-ci günü olacaq. İndi o fətva necə olacaq onu Allah bilir. Və həmişə olduğu kimi, hər il olduğu kimi Ramazan boyunca söhbətlərimizi saxlayırıq. Cəmi 3-4 məclis fasilə veririk. Bu həm Ramazan proqramının yoğun olması ilə məclislər olur, iftarlar olur, həm biraz vaxtın darlığından, şəraitsizliyə görə və s. və ilaxır, təravih namazına görə ən çox. Yəni, bu saatlarda artıq biz təravih namazlarını qılacaq inşallah hamımız. Ona görə məclisdə alınmır. Yəni, Ramazanda məclisləri davam etmək alınmır. Canlı məclis, sual-cavab məclisi. Gündüz hələ bir işdə olur, ora-bura işə gedir insanlar. Axşamüstü oruc açımına alınmır. Oruc açımdan sonra təravih namazı gəlir. Təravih namazından sonra yenə cəmaat yatıb istirahat eləməlidir. Səhər işə gedib ruzini qazanmaq lazımdır. Odur ki, Ramazanda cümə söhbətidir. Bu sual-cavab məclislərimizi bir cür alınmır. Yəni, vaxt uyğun gəlmir. Odur ki, yəni, müsibət deyil. İnşallah Ramazandan sonra yenə Allah sağ saxlayarsa məclislərimizə olduğu kimi davam eləyəcəyik və artıq özünüz bilirsiniz, o əvvəl gündən məclislərimizin üzvü olan adamlar bilirlər. Həmişə Ramazan ayında belə eləyirik. Ramazan ayında məclislərimizi saxlayırıq və bayramdan həmən sonra başlayırıq. Eləcə də bu şəkildə indi də elə eləyəcək. Allah subhanahu taala cümləmizə xeyirli, gözəl, bərəkətli Ramazan ayı nəsib eləsin. Taat ibadətimizi Allah subhanahu taala qəbul eləsin. Ramazanda bayaq yuxarıda bir nəfər sual vermişdi. Nə etmək? Ramazanda eləyəcəyimiz işlər. Ramazanı bir qədim bir kitabda bir 2-3 vərəq var idi. Cavan vaxtı o kitabı əlimə keçmişdi əsgərlik binan. Onu oradan oxuduğum orada yadlar. Nə hansı kitab idi bilmirəm. 3-4 vərəq idi. Vəssalam. Başqa bir şey yox idi. Avamın orucu, xavasın orucu, yox, avamın orucu, ulamanın orucu, xavasın orucu da axasul xavasın orucu. Ya 4 idi ya 3 idi. Orucu növlərə bölmüşdü. Avam orucu, yəni toplum insanların orucu. Ulama orucu, bilənlərin orucu. Xavas orucu, xüsusi oruçtan insanlar, bir də axassul xavas orucu. O xüsusi insanlardan da xüsusi insanlar var ki, onların orucu. Sonra izah edildi. Avamın orucu sadəcə yeme içməni saxlayanlar. Avam insanlar sadəcə yeme içməyi saxlayan. Gündüz yemək yemez, su içməz. Ondan başqa bir hal yoxdur. Sadəcə yemək yemir, su içmir. Oruçdur. Bu avamın orucu. Ülama orucu orucun şərtlərinə riayət eləyir. Haram nədir? Yemək yemir, oruç su içmir və fiqhi əsaslara riayət eləyir. Orucunu pozacaq bir davranış eləmir. Xavas orucu orucu tutur, yemək yemir, su içmir, qeybət eləmir. Ha? Gözünü haramdan qoruyur, dilini haramdan qoruyur, pis sözdən qoruyur, əlini ayağını qoruyur. Yadımda qalanları deyirəm. Bir də var axasul xavas orucu. Bütün bədəni oruçdur, ruhunla oruçdur. Ruhunla oruç tutur. Bir ayı, təəssüf ki, onlar tam yadımda deyil, xırda-xırda hamısını deyəm. Sadəcə ruhunla və cəsədinlə oruçdur, bunu deyə bilirəm. Axasul xavas, tək yemək və içməkdən qalmır. Ruhu da oruçdur. Odur ki, bax, Ramazanda el eləmək lazımdır. Zikirlərimizlə, dualarımızla, boş söhbətlərdən özümüzü qorumaqla, taat ibadətlə, bu kimi şeylərlə heç olmasa alim orucu, bilən insanların orucu səviyyəsinə çatdıraq oruçlarımızı və Allah subhanahu taala bizə xeyri günlər nəsib eləsin. Və axir davana subhana rabbika rabbil izzati amma yasifun
ve selamun alel murselin velhamdülillahi rabbil alemin ve sallallahu ala seyyidina Muhammed ve ala alihi ve sahbihi ecmain. Selamun aleyküm ve rahmetullah.